deputatların çıxışları oldu. Çox, deyə bilərəm ki, o çıxışlar da çox yaxşı, məzmunlu və ölkədə gedən proseslərə tamamilə düzgün qiymət verilmiş belə sərçədə aparılır. Sizcə cənab prezidentə sadiq olmayan məmur var mı xalq hazırda? Sizcə cənab prezidentə bilirsiniz sadiq olub, amma 2-ci kolon, 5-ci kolon nümayəndələri var mı? İki başqa oyun oynayanlar var mı xalq hazırda? Var mı elə insanlar? Bilirsiniz, bu 5-ci kolon məsələsini ortalığa atıblar. Öz də bunu doğrudan da cənab prezidentə sədaqətli olan insanları günahlandırır. Yox, siz uzun müddət prezident administrasiyasının rəhbəri bir olmuş bir şəxs kimi deyə bilərsiniz ki, mən deyə bilərəm. Hal-hazırda cənab prezidentə sadiq olmayan məmurlar var mı? Mən deyə bilərəm ki, bizim dövrümüzdə və indi də əvvəlki işçilərin deyək ki, aralarında belə bir insanı mən tanımıram. Bir onu deyə bilərəm ki, biz hamımız bir nəfər kimi İlham Əliyev dəyərlərinə, Heydər Əliyev dəyərlərinə borcluyuq və bu tamamilə elədir. Elə də olmalıdır. Elə də olmalıdır, çünki Azərbaycanın gələcəyi budur, bu yoldur. Yeni simalar idarə heyətinə seçildimi? Yəni sizin də tanıdığım adamlar da vardı, tanımadığım da vardı. Güman edirəm ki, cənab prezident çox belə uzaq görən nöqtəyə nəzərdən yanaşıb və 40 nəfərdən ibarət belə bir idarə heyətinin üzvü seçilib.